Əziz xanımlar, bugün sizə D vitamini haqqında və D vitamini çatışmamazlığı zamanı yaranan durumlar haqqında məlumat vermək istəyirəm. İlkin olaraq demək istəyirəm ki, biz D vitamini günəş şüalarından alırıq, dərimizə günəş şüalarının birbaşa təsiri nəticəsində və eləcə də D vitamini qida maddələri vasitəsilə. Bunlar yumurta məhsullarıdır, həmçinin yumurtanın sarısıdır, daha doğrusu balıq məhsullarıdır, həmçinin süd məhsullarıdır, hansı ki D vitamini bu qida maddələri vasitəsilə bizim bədənimizə daxil olur. D vitamini yağda həll olunan vitamindir. Ona görə də yağlı qidalarla D vitamininin qəbul olması da məsləhətdir. D vitamininin norması isə bədənimizdə 50-70 aralığıdır. 50-dən aşağı olması düzgün hesab olunmur, lakin əsas çatışmamazlıq 30-dan aşağı olaraq qəbul olunur. Əgər bizim bədənimizdə D vitamini çox aşağıdırsa və bunu biz 50 ölçüsünə çatdırmalıyıqsa, bu zaman həftəlik doz olan 50.000 təsir vahidi dozla D vitamini qəbul etməliyik. Yox, əgər D vitamini bədənimizdə 50-70 aralığındadırsa, o zaman profilaktik dozlar içməliyik. Profilaktik dozlar isə gündəlik 1000-2000 təsir vahidinə qədər olan dozdur. Hansı ki, bu dozları qəbul edərək biz D vitamini bədənimizdə normal saxlaya bilirik. Çünki D vitamini gündəlik qidalardan ala bilmirik adətən və günəş altında da çox gəzə bilmədiyimiz üçün günəş vasitəsilə də, günəş şüaları vasitəsilə D vitamini qəbul edə bilmirik. Ona görə də bizə qalan D vitamini əlavə qəbul etməkdir. Çünki D vitamini qəbulu ilə immun sistemimizi artıra bilirik və bu fonda bir sıra xəstəliklərin önlənməsinə səbəb ola bilirik. Bunlar immun sisteminə bağlı yaranan xəstəliklər, eləcə də sümük, əzələ sistemindəki olan durumlar, hansı ki D vitamininin sümüklərimizin möhkəmliyində çox mühüm rolu vardır. Eləcə də immun sistemi çatışmamazlığı yaranan olan bütün xəstəliklərdə D vitaminin rolu vardır. Əziz xanımlar, D vitamini bədənimizdə normal saxlayaq və bununla da sağlamlığınızı qoruyaq. Hər birinizə sağlam olmağı arzu edirəm.